Azərqaz İstehsalat Birliği az öncə yeni məlumat yayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, Azərqazın məlumatında deyilir. Qaz kəmərinin yeraltı hissəsində aşkarlanmış qaz sızmasının aradan qaldırılması, eləcə də yeni çəkilmiş xəttin daşıyıcı kəmərə qoşulması işləri ilə əlaqədar martın 12-sində qeyd olunan ərazilərdə qazın verilişi müvəqqət dayandırılacaq. Belə ki, təmir bərpa işləri gedən müddətdə Quba rayonunun 18 kəndinin, Qusarın mərkəzi hissəsinin, Göygöl rayonunun bir hissəsinin, eləcə də Ağdaşın bəzi ərazilərinin qaz təchizatında fasilə yaranacaq. İşlər səhər saat 10-dan etibarən başlayacaq. Təmir bərpa işləri bitəndən sonra isə həmin ərazilərə qazın verilişi əvvəlki qaydada bərpa ediləcək. Yaranacaq müvəqqət fasiləyə görə Azərqaz İstehsalat Birliyinin rəhbərliyi həmin bölgələrin abonentlərindən üzr istəyir.